Müstəqil Dövlətlər Birliği və Avrasiya İqtisadi İttifaqının Sankt-Peterburqda keçirilən samitindən öncə Belarus Prezidenti Aleksandr Lukaşenko Ermənistanın Başnaziri Nikol Paşinyanın inciyərək Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının Minskdə keçirilən toplantısına qatılmaması ilə bağlı sualı cavablandırıb və bildirib ki, Sankt-Peterburq və ya Minsk heç bir fərqi yoxdur. Əsas odur ki, Paşinyan samitə qatılmaq üçün Rusiyaya gəlib. Mən bilirdim ki, Paşinyan Peter'e gələcək. Bu barədə şəxsən özü ilə danışmışam. Söhbət zamanı mən ondan soruşdum ki, Sankt-Peterburqa gələcəksən, o mənə bildirdi ki, bu tamam başqa bir formatda olan iqtisadi tədbirdir. Biz hərbi siyasi mövzuda kollektiv təhlükəsizlik müqaviləsindən incimişik. Bu isə iqtisadiyyata aiddir. Мы обижены на военно-политический ОДКБ, а это экономика. Lukaşenko jurnalistlərin Rusiyanın və Belarusun müttəfiq kimi Ermənistanı tərk edib etməyəcəkləri ilə bağlı sualı da cavablandırıb və deyib ki, bu baş verərsə Ermənistan iqtisadi cəhətdən çökəcək. Bu baxımdan da Başnazir Nikol Paşinyanın buna əl atacağı inandırıcı deyil. Qeyd edək ki, 2-ci Qarabağ müharibəsindəki məğlubiyyətə görə Rusiyanı və Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatına üzv olan ölkələri günahlandıran Nikol Paşinyan uzun zaman idi ki, təşkilatın keçirdiyi görüşlərə qatılmırdı.